Şuşada işğaldan azad edilən ərazilərimizdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin iqtisadi məsələlər üzrə işçi qrupunun növbəti iclası keçirildi. Tədbirdə işğaldan azad olunmuş ərazilərdə iqtisadi canlanmanın sürətləndirilməsi və investisiya cəlb ediciliyinin artırılması üçün əlverişli şəraitin yaradılması məqsədi ilə görülən işlər. O cümlədən təbii resursların iqtisadi dövriyyəyə cəlb edilməsi, vergi və gömrük güzəştləri, sahibkarların maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi və digər məsələlər barədə məlumat verildi. İşğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərməyə maraqlı olan sahibkarlarımıza deməli, verilən vergi güzəştləri, tək vergi yox, burada həm gömrük güzəştləri, həm kommunal xidmətləri olan güzəştlər, sosial güzəştlər və digər və bütün güzəştlər haqqında geniş məlumatlar bir daha səsləndirildi. Və əvvəlki toplantılarımızda da tez-tez qeyd olunan və işğaldan azad olunmuş ərazilərə bilavasitə məskunlaşmış insanların alət təsərrüfatlarının yaradılmasına, o cümlədən alət təsərrüfatlarında istehsal olunan məhsulların satış bazarına çıxarılmasına dəstək verilməsi yolları müəyyən olundu. Eyni zamanda dayanıqlı məskunlaşmanı təmin etmək məqsədi ilə bu məqsədlə bu prosesdə daimi iş yerlərinin yaradılmasında sahibkarların rolu haqqında geniş müzakirələr aparıldı. Burada deməli iqtisadi məsələlər üzrə işçi qrupunda hər dəfə biz deməli görülən işləri üzərindən keçiririk və xüsusi nümayəndələr tərəfindən yerlərdən qaldırılan məsələləri müzakirə edirik və burada hansı çatışmamazlıqlar var, hansı problemlər var, istər infrastrukturla bağlı olsun, istər və xüsusilə dayanıqlı məşğulluğun təmin olunmasında, iqtisadi aktivliyin artırılmasında, sahibkarlıq subyektlərinin bura cəlb olunması məsələlərində, xüsusilə bilirsiniz ki, kiçik və orta sahibkarlıq, eyni zamanda iri sahibkarlıq subyektlərimiz də hal-hazırda 1500-dən artıq belə müraciətlər daxil olub ki, işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərmək arzusunda olduqlar. İşçi qrupunun digər üzvləri təmsil etdikləri qurumlar tərəfindən bu sahədə görülmüş işlər barədə məlumat verdilər. İclasda təqdim olunan hesabatlar işçi qrupunun üzvləri tərəfindən müzakirə edildi. İqtisadi məsələlər üzrə işçi qrupunun üzvləri Şuşada həyata keçirilən layihələrlə tanış oldular.